Salam əzizləyicilər. Bu videoda doyan və doymayan buxar mövzusunda olan testləri izah edəcəm. Bundan əvvəlki bölmənin izahını etmişəm. Videonu yuxarıda yerləşdirəcəm, bu dəqiqələrdə gələcək. Əlavə olaraq da test izahına keçməzdən əvvəl bölməyə aid dərs izahına baxsaz yaxşı olar. Yəni doyan və doymayan buxara aid dərs izahına. Çünki nəzəri sualları dərs izahına baxsaz daha yaxşı anlayasınız. Onu da yuxarıda yerləşdirəcəm, bu saniyelerde görünəcək. Keçək izaha. Deməli, 27 Selsiyus temperaturda havada olan su buxarının təzyiqisi ortamizdə 42 kilopaskaldır. Su buxarının bu temperaturda konsentrasiyasını hesablayın. Burada P bərabərdir NKT düsturundan istifadə edirik. Biz bu düsturdan deməli N-i tapsaq, N bərabərdir P bölünsün KT. Və çevrimi eləməliyik. 27 Selsiyum üzərinə 273 gəlir, 300 Kelvin edir. Kəmiyyətləri gətirib düsturda yerinə yazsaq, 0,3-də 42 kilopaskal, bu verir 420 paskal, bölək 300 vuraq, 1,4 vuraq, 10 üstü 23, mənfi 23. 300-ü 1,4-də vuranda 420 eləyir, bunlar gedir və qalır 10 üstü 23, metr üstü mənfi 3. B variantı. Sonra ikinci sualda həcmi 15 kub metr olan otaqda 300 Kelvin temperaturda su buxarının kütləsi 360 qramdır. Havanın nisbi rütubəti 80% olarsa, həmin temperaturda doyan buxarın təzyiqini hesablayın. Mendeleyev-Klaperon tənliyindən, yəni PV bərabərdir. M bölək M RT-dən biz təzyiqi tapsaq, T bərabərdir. MRT bölünsün, V vuraq M. Kəmiyyətləri yerinə yazırıb. Burada 360 qramı yazıram. 360 vuraq 10 üstü mənfi 3 vurulsun. R 8 temperaturda 300. Bölünsün. V-ni verib 15. M-i də verib 18 vuraq 10 üstü mənfi 3. 10 üstü mənfi 3-lər gedir. 360-ı 18-ə böləndə verir 20. 300-ü 15-ə böləndə verir 20. 400-ü də 8-ə vuranda verir 3200 paskal. Burada isə deyir ki, deməli nisbi rütubət 80%-dir. Yəni fi bərabərdir P bölək P0. Bu da bərabərdir 0,8 100-ə vurmadım. Buradan P0-ı tapanda P bölünsün 0,8 3200-ü bölürük 0,8-ə bərabərdir 4000 paskal. Və yaxud 4 kilo paskal. Beybəndi. Fikir verdinizsə, biz Mendeleyev-Klaperona əsasən təzyiqi tapdıq. Sonra isə nisbi rütubətin düsturundan doymuş buxarın təzyiqini hesabladı. 3-də. Sabit temperaturda doymayan su buxarının həcmin 2 dəfə azaltdıqda sıxlığı necə dəyişər? Sıxlığı 2 dəfə artar. Çünki doymayan buxar, deməli, ideal qaz qanunlarına tabidir. Əgər həcm 2 dəfə azalırsa, sıxlıq 2 dəfə artır. D variantı. 4-də sabit temperaturda doymayan su buxarının həcmini 1,6 dəfə artırdıqda sıxlığı 1,6 dəfə azalar. 5-ci sual. Doyan buxarın sıxlığı 25,8-dir, temperaturu 27 Selsiyusdir, su hansı təzyiqdə qaynayır? Bu qaynaması üçün deməli bərabər olmalıdır. Yəni doyan buxarın təzyiqi ilə P təzyiq bir-birinə bərabərləşməlidir. Mendeleyev-Klaperondan PV bərabərdir M bölək M RT-dən. Biz P-ni tapsaq, P bərabərdir MRT bölünsün V vuraq M. M bölvə R-onu verir, ona görə yazırıq RT bölünsün M. Kəmiyyətləri yerinə yazsaq, sıxlığı 25,8-dir. Burada qram olduğuna görə 10 üstü mənfi 3 yazırıq. Əlavə olaraq R 8, temperatur 27 Selsiyus, yəni 300 Kelvin, mütləq Kelvinə keçmək lazımdır, 273 üzərinə gəlirik, bölünsün, deməli M də verilib, 18 vuraq, 10 üstü mənfi 3, çünki qramlardır. 10 üstü mənfi 3-lər apardıq, sonra burada 3-ə ixtisar aparsaq, burada qalır 6, burada qalır 100, 25,8-i də 6-ya böləndə burada düşür 4,3 və sonra 4,3-ü 100-ə vururuq 430, 430-u və 8-ə vuranda bu verir
3440 Pascal. C variantı. 6. 27 Celsius temperatürde yine bunu kelvine çevirir. 300 kelvin temperatürde havada olan su buharının konsantrasyası 2 vura 10 üstü 23'tür. Su buharının təzyiqini hesaplayın. P beraberdir NKT düsturundan. N'in yerine yazırıq 2 vura 10 üstü 23. K 1 onda 4 vura 10 üstü mənfi 23. Temperatürde 300. 10 üstü 23'ler ixtisal edir. 1 onda 4'ü 300'e vuranda verir 420. 420'in de 2'ye vuranda verir 840 Pascal. Y variantı. Sonra 7. sualda. Doyan buxar nəyə deyilir? Öz mayesiyle dinamik tarazlıqda olan buxara, deməli, öz mayesiyle dinamik tarazlıqda olan buxara doyan buxar deyilir. Yemendidir. 8. sualda doyan buxarın təzyiqinin temperaturdan asılı qrafik hansıdır? Doyan buxarın təzyiqi kvadratik asılıdır. Sonra 9. sualda bak belə sualları nəzəriyyəni bilməsəz anlamayasınız. Doyan buxarın sıxlığının temperaturdan asılı bu da kvadratik asılıdır. D variantı. 10. sualda sabit temperaturda doyan buxarın sıxlığının həcmdən asılıdır. Sabit temperaturda doyan buxarın sıxlığı, təzyiqi və konsentrasiyası həcmdən asılı deyil. A variantı. 11'de. Sabit temperaturda doyan su buxarının təzyiqinin yenə sabit temperatur deyil, təzyiqin həcmdən asılı asılı deyil. C variantı. 12. Sabit temperaturda doyan su buxarının, doymayan su buxarının təzyiqin 1.2 dəfə azaldıqda sıxlığı da 1.2 dəfə azalır. C variantı. Çünki doymayan buxarın sıxlığı ilə təzyiqi bir-biri ilə düz mütənasibdir. 13-də sabit temperaturda doymayan su buxarının sıxlığın 1.2 dəfə artırdıqda təzyiqi də 1.2 dəfə artar. C variantı. 14. Sabit temperaturda vermiş kütlələrdə doymayan su buxarının təzyiqin 1.2 dəfə artırdıqda sıxlığı da 1.2 dəfə artar. Çünki rho bərabərdir. Pm bölək RT'dir. 15. Sabit temperaturda verilmiş kütləli doymayan su buxarın təzyiqin 1.3 dəfə azaldıqda sıxlığı 1.3 dəfə azalar. D variantı. 16. Sabit temperaturda doyan su buxarının həcmini 1.4 dəfə azaldıqda təzyiqi dəyişməz. Çünki temperatur sabitdirsə doyan buxarın təzyiqi həcmdən asılı deyil. 17. Sabit temperaturda doyan su buxarının həcmini 1.5 dəfə artırdıqda və yaxud azaldıqda sıxlığı dəyişməz. Ağzı bağlı qablarda su və onun üzərində doyan su buxarı vardır. Qablardakı doyan buxar molekulların konsentrasiyasında hansı münasibət doğrudur? Temperatur artdıqda molekulların konsentrasiyası artır. Ona görə N3 böyükdür N2-dən, o da böyükdür N1-dən. Çünki temperatur çoxdur. B variantı. 19-da isə sıxlıqları müqayisə edəcək. Yenə temperatur çox olan yerdə doyan buxarın sıxlığı çoxdur. Ona görə rho 3 böyükdür rho 2-dən, o da böyükdür rho 1-dən. A variantı. 20-ci sual. Qapalı qabdakı olan buxarın təzyiqinin temperatur asılı qrafik hansı nöqtə mayenin tamamilə buxarlanmasına uyğundur? Burada maye tamamilə buxarlanması C nöqtəsinə, daha doğrusu Y nöqtəsinə uyğundur. Çünki Y nöqtəsindən sonra artıq doymayan hala keçir, yəni tamamen buxarlanır. Tamamen buxar halında olan da buna doymayan buxar deyirik. Y-dir, yəni D variantı. Sonra 21. Qapalı qabdakı buxarın təzyiqinin temperaturdan asılı qrafik verilmişdir. Hansı nöqtədə mayenin kütləsi ən böyükdür? Mayenin kütləsi ən böyük olur A nöqtəsində. Çünki A'dan sonra temperatur artdıqca buxarın təzyiqi artırsa, deməli buxarın kütləsi bu hissədə. Yəni belə deyək, A'dan C-yə doğru getdikcə buxarın kütləsi artır, mayenin kütləsi azalır. Artıq C nöqtəsində mayenin kütləsi olur sıfır. Buradan sonraki hissədə, yəni C-də, D-də və Y-də maye yoxdur. Çünki doymayan haldadır. 22.
sabit həcmdə ideal qazın verilmişdirilə doymayansı buxarının temperaturunun 30% artırıqda təzyiqi necə dəyişər? Sabit həcmdirsə doymayan buxar ideal qaz qanunlarına tabidir. Əgər temperatur 30% artırıqsa 1.3 dəfə artır, deməli təzyiq də 1.3 dəfə artar. Çünki izoxorda temperaturla təzyiq bir-biri ilə düz mütənasibdir. 23-də sabit həcmdə verilmiş kütlələr doymayan su buxarının temperaturun 40% artırdıqda təzyiqi də 1.4 dəfə artar. 24. Qapalı qabda qızdırılan su buxarının təzyiqinin temperaturun asılı qrafiki verilmişdir. Su buxarının göstərən nöqtəyə uyğun konsentrasiya arasında hansı münasibət doğrudur? Qapalı qab, yəni izoxor prosesdir. Burada biz N-in T-dən asılığını çəksək, qrafik bu şəkildə olacaq. Yəni A-dan B-yə doğru gedəndə konsentrasiya artır, BC hissəsində isə dəyişmir. Ona görə NB bərabərdir NC-yə və böyükdür NA-dan. Və yaxud da A kiçikdir, B bərabərdir C-yə, yəni B variantı. 25-ci sualda da eyni qrafikdir. Sıxlıqları müqayisə edəndə yenə ρA kiçikdir, ρB bərabərdir ρC-yə. Çünki bu doymayan buxardır və qapalı qabdırsa izoxorda rolar sabit qalır. A kiçikdir, B bərabərdir C, bu da C variantıdır. 26. Sabit həcmdə buxarın təzyiqin temperaturdan asılı qrafik verilmişdir. Göstərilən nöqtələrdə buxarın kütləsinin hansı münasibət doğrudur? Yenə 2 ilə 3 bir-birinə bərabərdir və böyükdür 1-dən. Çünki bu hissədə yuxarı doğru getdikcə, 2-yə doğru getdikcə buxarın kütləsi artır. Ona görə M1 kiçikdir, M2 bərabərdir M3-ə. Y variantı. 27. Sabit temperaturda doyan buxarın konsentrasiyasının həcmdən asılığı asılı deyil. Temperatur sabitdirsə, doyan buxarın konsentrasiyası sabitdir. Sıxlığı da həcmi də təzyiqdən asılı deyil. 28. Şəkildə koordinatın, deməli PV koordinatlarında doyan su buxarının halının dəyişməsi təsvir olunmuşdur. AB keçidi zamanı doyan buxarın temperaturu və kütləsi necə dəyişir? A-dan B-yə keçiddə fikir versin, təzyiq sabitdir. Təzyiq sabitsə temperatur dəyişməz. Yəni verilmiş temperaturdakı təzyiq sabit qalır. Amma həcm azaldığına görə buxarın kütləsi azalır. Həcm azalanda buxarın kütləsi azalır. Ona görə dəyişməz və azalır A variantı. Çünki sıxlıq sabitdir, M bərabərdir ρV-dən. Həcm artanda buxarın kütləsi artır, həcm azalanda isə azalır. 29 da eyni qrafikdir. Burada da temperatur dəyişməz və buxarın kütləsi həcm azaldığına görə azalar. Dəyişməz, azalar. D variantı. 30-da isə artıq həcm artır. Həcm artdığına görə buxarın kütləsi artacaq. Deməli, temperatur dəyişməz və buxarın kütləsi artar. Y variantı. 31. Doyan su buxarının molekulların konsentrasiyasının həcmdən asılı qrafiki verilmişdir. Bunu deməli VT koordinatında sistemdə hansı qrafiki prosesə uyğun gəlir? Fikir verirsiniz, həcm azalır, konsentrasiya sabitdir. Konsentrasiya sabitdirsə, deməli temperatur sabit olacaq və həcm azalacaq. Cavab C variantı. 32-də də N-in V-dən asılığı, yəni VT qrafikini istəyir. Temperatur sabit olacaq, çünki temperatur sabitdir ki, konsentrasiya sabitdir və həcm artır C variantı. 33. Doyan buxar bir halından iki halına keçəndə kütləsi necə dəyişir? Buradan baxırıq ki, izotermikdir. Birdən işə keçəndə həcm 2 dəfə artıbsa, M bərabərdir ρV-dən kütləsi də 2 dəfə artar. B variantı. 34. Doyan buxar bir halından iki halına keçəndə kütləsi necə dəyişər? Burada isə 2 dəfə azalar, çünki həcm 2 dəfə azalıb, 2 dəfə azalar. C variantı. 35. Doyan buxar izotermik genişləndirdikdə onun sıxlığı və kütləsi necə dəyişir? İzotermik olduğuna görə sıxlığı dəyişməz, genişlənmə olduğuna görə həcm artır, kütləsi artar. D variantı. 36. Doyan buxar bir halından iki halına keçdikdə temperatur necə dəyişər?
Fikir verirsə burada həcm dəyişib, konsentrasiya sabitdirsə, deməli temperatur da sabitdir. Çünki doyan buxarı sıxlığı, təzyiqi və konsentrasiyası izotermikdə dəyişilməz qalır A variantı. Doyan buxar bir halından iki halına keçdikdə temperatur necə dəyişər? Yenə konsentrasiya sabitdirsə temperatur dəyişməz, yəni B variantı. Sonra 38-ci sualda doyan buxar bir halından iki halına keçəndə onun mütləq temperatur necə dəyişər? Yenə burada təzyiq sabitdirsə deməli temperatur sabitdir, yəni izotermik prosesdə ona görə dəyişməz. 39. Doyan buxar bir halından iki halına keçməz zaman onun təzyiqi necə dəyişər? Burada temperatur sabitdir. Doymuş buxarın həcmi artsa da, azalsa da təzyiqi dəyişməz A variantı. Çünki temperaturdan asılıdır. 40-da. İzotermik sıxılmada doyan buxarın kütləsi və molekulların konsentrasiyası necə dəyişir? İzotermik isə molekulların konsentrasiyası dəyişməz. Yəni kütlə isə azalar. Çünki sıxılırsa həcm azalır. Bu da kütləni azaldır. Deməli, kütləsi azalar, konsentrasiya dəyişməz, Y variantı. Sonra 41-ə baxsaq, izotermik genişlənmədə burada da kütlə artar, konsentrasiya dəyişməz. 42. VT qrafiki verib, fikir verir, həcm azalır, temperatur sabitdir. Deməli, konsentrasiya da sabit qalacaq və həcm azalacaq. Cavab C variantıdır. 43. VT qrafiki verilib, temperatur sabitdir, həcm artır. Deməli, konsentrasiya sabitdir, həcm artır, C variantı. 44. Hansı proses doyan buxarın izotermik sıxılmasına uyğundur? İzotermik sıxılmazsa burada həcm azalacaq, təzyiq də sabit qalır. Çünki doyan buxardan söhbət gedir. Cavab 1-5-dir. A variantı. Sonra 45-də. Doyan su buxarının üzərində AB və BCD prosesləri aparılmışdır. Bu proseslərə uyğun bəndləri Ehlers-Venn diaqramında verir. İndi burada təzyiq P0 bərabərdir NKT ilə tapılır. Bu hər ikisinə aiddir. Sonra burada doyan su buxarının sıxlığı dəyişmir, təzyiq dəyişmirsə, deməli sıxlıq da dəyişmir. İki aiddir bura. Doyan su buxarının kütləsi artır. Hər ikisində həcm artdığına görə kütlə artır. Doyan su buxarının konsentrasiyası artır. Bu da 4-ə aiddir. Cavab 2, 1, 3 və 4-dür. D variantı. 46. Hansı ardıcıqlı açar sözlərdən istifadə etməklə mətni tamamlamaq olar? Öz maislə dinamik tarazlıqda olan buxara doyan buxar deyilir. Bu buxarın xassələri ideal qaz qanunlarına tabe olmur. Tabe olmur. Xassələri ideal qaz qanunlarına tabe olan buxar doymayan buxar adlanır. Bir dəqiqə biz ardıcılığa baxsaq orada. Deməli, doymayan buxar 3-dür. Sabit temperaturda doyan buxar, sabit temperaturda doyan buxarın təzyiqi həcmdən asılı deyil. Burada təzyiq. Kütləsi isə həcm ilə düz mütənasibdir kütlə. Deməli, birinci doyan buxar, sonra doyan buxar 4 idi, sonra 3. Bir də doyan buxar temperaturda qeyri-xəttardır. Doyan buxarın təzyiqi. Temperatur artdıqda qeyri xətti artır. 4, 3, 1, 2, 1. Y variantı. Sonra 47-ci suala baxırıq. VT diaqramına fikir verirsiniz. Burada doyan su buxarının halının dəyişməsi təsvir olunub. A-dan B-yə keçəndə həcm azalır, temperatur sabitdir. Temperatur sabitdirsə buxarın sıxlığı dəyişməz.
Həcm azalarsa, kütləsi azalar. Yəni, cavab B variantıdır. Sonra 48-ə baxsaq. Silindirdə porşin altında olan buxarın izotermik sıxılması zamanı halının dəyişməsi təsvir olunmuşdur. Diaqramın AB və BC hissələrində buxarın konsentrasiyası necə dəyişir? AB hissəsi doymayan buxara aiddir. Həcm azalırsa konsentrasiya artır. BC-də isə dəyişməz, çünki doyan buxardır, həcmdən asılı deyil. Artar, dəyişməz, A variantı. 49-da da buxarın konsentrasiyası necə dəyişər? AB hissəsində doyan buxar olduğuna görə konsentrasiya dəyişmir. BC-də həcm artdığına görə konsentrasiya azalar. Dəyişməz, azalar, D variantı. 50-də. Deməli, burada doyan buxarın üzərində gedən proses verilmişdir. Diaqram hansı prosesə uyğun gəlir? Fikir verirsiniz, temperatur sabitdir, həcm artır. Ona o zaman sıxlıq da sabit olacaq, həcm artacaq. Cavab A variantıdır. 51-də eyni tip sualdır. Fikir verirsiniz, temperatur sabitdir, həcm azalır. Deməli, sıxlıq sabitdir, həcm azalır. 50-də həcmin azaldığı qrafik Y variantına uyğundur. 52-də. Silindirdə porşin altında olan buxarın izotermik sıxılması zamanı temperatur sabitdir, halının dəyişməsi diaqram verilmişdir. AB və BC hissəsində buxarın kütləsi necə dəyişir? AB hissəsində doymayan buxardır, ona görə buxarın kütləsi dəyişməz. BC-də isə doyan buxar sıxıldığına görə buxarın kütləsi azalar. Həcm azalanda doymuş buxarın kütləsi azalır. D variantı. 53. Burada da yenə izotermik proses verilmişdir. AB və BC hissəsində buxarın kütləsi necə dəyişər? AB-də həcm artdığına görə buxarın kütləsi artır. BC-də isə buxarın kütləsi dəyişməz. 54. Doyan buxarın təzyiqinin həcmdən asılıq qrafiki verilmişdir. Bu prosesdə buxarın kütləsi və sıxlığı haqqında hansı münasibət doğrudur? İzoxor prosesi təzyiq artırsa, deməli buxarın kütləsi də artır, eyni ilə sıxlığı da artır. Hər ikisi artar. D variantı. Sonra 55. Silindirik qabda porşin altında olan doymayan buxarın izotermik sıxılmaqla mayeyə çevrilməsi prosesi diaqramı təsvir olunub. 1-2-3 nöqtəsinə uyğun buxarın sıxlıqları arasında hansı münasibət doğrudur? Rho1 kiçikdir, Rho2 bərabərdir, Rho3-ə. Çünki 2 ilə 3 doyan haldadır, sıxlıq dəyişməz. 1-in də həcmi böyük olduğuna görə sıxlığı daha kiçikdir. Ona görə Rho1 kiçikdir, Rho2 bərabərdir, Rho3. A variantı. 56-da. Burada isə konsentrasiyaları müqayisə edəcəyik. Yenə N1 kiçikdir, yəni eyni cür olacaq. N2 bərabərdir N3 və böyükdür N1-dən. Bu variantı. 57. Qapalı qabda olan mayeni qızdırdıqda, onun üzərində doyan buxar üçün buxarın kütləsi artar, sıxlığı artar, molekulların konsentrasiyası artar. Çünki doyan buxarın sıxlığı da, kütləsi də, konsentrasiyası da, temperatur artanda artır. Burada isə soyutduqda kütlə azalır, sıxlıq azalır, konsentrasiya azalır. C variantıdır. 59. Doyan buxar izotermik olaraq genişləndirilir, sonra isə izoxor soyudulur. Bu prosesdə doyan buxarın təzyiqi necə dəyişir? İzotermik prosesdə doyan buxarın təzyiqi dəyişməz, sonra isə izoxor soyudularsa, soyudulanda temperatur azaldığına görə azalar. A variantı. 60-cı sualda doyan buxar əvvəlcə izotermik sıxılır, sonra izoxor soyudulur. Təzyiq necə dəyişər? Burada izotermik prosesdə doyan buxarın təzyiqi dəyişməz, amma soyudulanda, izoxor soyudulanda temperatur azaldığına görə azalar. C variantı. 61. Doyan buxar əvvəlcə izotermik sıxılır, sonra isə izoxor qızdırılır. Doyan buxarın təzyiqi necə dəyişər?
İzotermikdə dəyişməz. İzoxor qızdırılanda isə temperatur artdığına görə artar. Doyan buxarın təzyiqi də, sıxlığı da, konsentrasiyası da temperaturdan asılıdır. 62. Doyan buxar izotermik genişlənir, sonra isə izoxor qızdırılır. Təzyiq necə dəyişər? İzotermikdə təzyiq dəyişməz, qızdırıldıqda isə artar Y variantı. 63. Porşenin altındakı maye və onun doyan buxarı var. Sabit temperaturda porşeni bir vəziyyətlə, iki vəziyyətlə keçirdikdə buxarın sıxlığı və kütləsi necə dəyişər? Sabit temperatur olduğuna görə buxarın sıxlığı dəyişməz, amma birdən ikiyə gələndə həcm azaldığı üçün, yəni bu izotermik sıxılır, buxarın kütləsi azalır. Buxarın kütləsi azalırsa, deməli, mayenin kütləsi artar. Dəyişməz, artar B variantı. Sonra 64-ə baxsaq, burada da birdən ikiyə aparılır, yəni həcm artır. Həcm artırsa buxarın kütləsi artar, mayenin kütləsi azalar. Mayenin kütləsi azalar, amma izotermik olduğuna görə, sabit temperatura dəyildiyinə görə sıxlıq dəyişməz. Y variantı. Bir şeye dikkat edin ki, həcm artanda buxarın kütləsi artır, o zaman mayenin kütləsi azalacaq. 65. Silindirdə qabda porşenin altında olan doymayan buxarın izotermik sıxılmaqla mayeyə çevrilməsi prosesi diaqramının təsvir olunmuşdur. 1-2-3 nöqtəsində buxarın kütlələri arasında hansı münasibət doğrudur? 1 və 2-də buxar tamamilə, deməli, sistem tamamilə buxar halındadır, yəni doymayan haldadır və kütlə sabitdir. Artıq bu nöqtədən sonra sıxılır, izotermik sıxılır, sıxıldığına görə buxarın kütləsi azalır. Yəni mayeləşmə prosesi olur, ona görə M3 kiçikdir, bir bərabərdir 2-yə. Y variantı. 66-da da yenə deməli buxarın kütlələsinə hansı münasibət doğrudur? Yenə M1 ən böyük olacaq, çünki doymayan haldadır. M1 böyükdür M2-dən, o da böyükdür M3-dən. Çünki artıq 2-dən 3-ə doğru getdikcə sıxlıq sabitdir, izotermik prosesdir. Həcm azaldıqca buxarın kütləsi azalır. 1 böyükdür 2-dən, o da böyükdür 3-dən A variantı. 67-də doyan su buxarının təzyiqinin həcmindən asılıq diaqramı nöqtələrə uyğun temperaturlar arasında hansı münasibət doğrudur? Öncə 1-dən 2-yə baxsaq, burada artıq deməli təzyiq sabit olduğuna görə deməli T1 bərabərdir T2-dir. Amma 2-dən 3-ə baxanda 2-dən 3-ə həcm sabitdir, amma təzyiq azalır. Təzyiq azalırsa deməli temperatur azalır, böyükdür T3-dən. 1 bərabərdir 2 və böyükdür T3 A variantı. 68-də də eyni qayda ilə baxacağım. Öncə 1-dən 2-yə baxırıq. 1-dən 2-də fikir verirsiniz, təzyiq eynidir. Təzyiq eynidirsə, deməli, temperaturlar eynidir. T1 bərabərdir T2-yə. Amma 1-dən 3-ü müqayisə eləmək istəsək, burada artıq izoxor proses çəkməliyik. Fikir verirsiniz, izoxordur, təzyiq artır. Doyan buxarın təzyiqi artıbsa, deməli, temperatur artıb. T3 böyükdür, 1-2 bərabərdir. 1-2 bərabərdir və kiçikdir 3-dən. B variantı. Sonra 69-a baxsaq, sabit temperaturda doyan buxarın kütləsinin həcmindən asılığı düz asılıdır. Həcm artanda buxarın kütləsi artır. 70-də. Qapalı qabda mayenin üzərində buxarın təzyiqinin temperaturdan asılıq qrafiki verilmişdir. AB və BC hissələrində buxarın xassələrinin uyğun ifadələri Eylerin diaqramda yazılır. AB hissəsi doyandır. Öncədən yazaq, B-si doymayan. İndi baxırıq, buxar doyan buxardır. Bu, AB hissəsinə aiddir. Buxar doymayan buxardır, B-si aiddir. Buxar molekulların orta kinetik enerjisi artır. Hər ikisində, çünki temperatur artır. Buxarın sıxlığı artır. Sıxlığı artırsa, bu doyan buxara aiddir. Buxarın sıxlığı dəyişməz. Bu isə doymayan buxara aiddir. Çünki qapalı qabdır, izoxordur. 1, 4, 3, 2, 5. B variantı. Sonra 71-də
Burada da porsiyonu təchiz edilmiş silindirik qabda buxarın sabit temperatur təzyiqin həcminə hansı qrafik verilmişdir? A və B hissələrini buxarın xassələri. Burada bir de suala baxsaq. Bu da mən qrafiki burada çəksəm təzyiqin həcminə hansılığıdır. Deməli, bu AB hissəsidir, bu da BC hissəsi. Burada buxar doyan haldadır, bu BC hissəsinə aiddir. Çünki doyan buxarı sabit temperaturda təzyiqi həcmdən asılı deyil. Buxar doymayan haldadır, artıq bu AB-yə aiddir. Buxar moleküllərinin orta kinetik enerjisi dəyişmir, temperatur sabitsə bu hər ikisinə aiddir. Buxarın sıxlığı dəyişmir, sıxlıq dəyişmirsə doyan buxara aiddir. Özür istəyirəm, doyan BC idi. Ona görə də doyan buxara aid olan buxarın sıxlığı dəyişmirsə, BC hissəsinə aiddir. Amma sıxlıq artırsa, artıq AB-dir, bu izotermik sıxılmadır. 2, 5, 3, 1, 4. Yəni, Y variantı. Sonra 72-ci sualda. Burada birinci qabda ideal qaz, ikinci qabda qaz və doyan buxar və mayesi verilmişdir. Temperatur artdıqda baş verən hadisələr üçün uyğun bəndləri qeyd edin. Temperatur artanda, deməli, kütləsi dəyişməz. Bu, ideal qaza aiddir. Çünki kənardan ora kütlə gəlmir. Kütləsi artar, doyan buxara aiddir. Sıxlıq dəyişmir, burada ideal qaza aiddir. Moleküllərin orta kinetik enerjisi artır, hər ikisinə aiddir. Sıxlıq artar, doyan buxara aiddir. 1, 3, 4, 2, 5. A variantı. Yetmişisdə də Euler Venn diagramdır, doyan və doymayan buxar üçün. Öz mayesində dinamik tarazlıqda olan buxardır, bu doyan buxardır. Dinamik tarazlıqda olmayan buxar doymayandır. İzotermik genişlənmə zamanı təzyiqi sabit qalır, doyan buxara aiddir. İzotermik genişlənmə zamanı təzyiqi azalır, bu doymayandır. Çünki ideal qaz qanunlara tabidir. İzoxor qızma zamanı təzyiqi artır, hər ikisinə aiddir. Temperatur artırsa, hər ikisinin təzyiqi artır. 1, 3, 5, 2, 4. C variantı. 74-də də Euler Venn diagramdır. Doyan, doymayan buxarlar üçün. Öz mayesində dinamik tarazlıqda olan buxardır. Bu, doyan buxara aiddir. Dinamik tarazlıqda olmayandır, doymayandır. İzotermik sıxılma zamanı təzyiqi sabit qalır. Doyan buxar. İzotermik sıxılma zamanı təzyiqi artır. Doymayan buxar. İzoxor soyumada təzyiq azalır, hər ikisi 2, 4, 5, 1, 3. Yəni, Y variantı. 75-ci sualda öz mayesində dinamik tarazlıqda olan və olmayan buxarlar verib. Doyan buxar tarazlıqda olandır, olmayan, doymayan buxardır. İzotermik genişlənmə zamanı buxarın sıxlığı sabit qalır, bu doyan buxara aiddir. Genişlənmə zamanı sıxlıq azalır, doymayan aiddir. İzoxor qızma zamanı təzyiq artır. Hər ikisi 1, 3, 5, 2, 4. 1, 3, 5, 2, 4, Y variantı. 76-cı sual. Deməli, öz mayesində dinamik tarazlıqda olmayan buxardır. Bu, olmayan deyirsə, doymayan buxardır. Dinamik tarazlıqda olan buxar, doyan buxardır. İzotermik sıxılma zamanı buxarın sıxlığı sabit qalır, doyan buxar. İzotermik sıxılma zamanı sıxlığı artır, doymayan buxar. İzoxor soyumada təzyiq azalır, hər ikisi. 2, 4, 5, 1, 3. C variantı. 77. Otaqlarda quru termometrlərin göstərişləri eynidir. Yaş termometr birincidə 20, ikincidə 18-dir.
Burada Ehler Venn diagramı otaklar için doğru olanı seçin. Nisbi rütubət daha büyüktür. Hansı otaqda yaş termometrin göstərişi büyüktürsə, orada nisbi rütubət daha büyüktür. Yəni birinci otağa aiddir. Nisbi rütubət daha kiçikdir. İkinci otaqdır. Otaqdakı buxar doymayan buxardır. Hər ikisinə aiddir. Çünki doyan olması üçün rütubət 100% olmalıdır. Yəni göstərişlər eyni olmalıdır. Mütləq rütubət daha böyükdür. Yenə birinci otaqdır. Mütləq rütubət daha kiçikdir. İkinci otaqdır. Burada necə müəyyən edirik? Quru termometrlər ikisi də eyni idi. 25'dir. Ama T yaş 1, 20'dir. T yaş 2, 18'dir. Fərq artdıqca, yəni yaş termometrin göstərişi azaldıqca rütubət də azalır. Ya da hansı otaqda yaş termometr daha böyüksə, orada rütubətlər də böyükdür. 1, 4, 3, 2, 5. Y variantı. ...78 də eyni tip sualdır. Deməli, birinci otaqda 40%, ikinci otaqda 65%-dir. Su buxarının kütləsi daha böyükdür. Rütubət çox olan otağa aiddir. Çünki kütlə rütubətlə düz mütənasibdir. Kütlə daha kiçikdir, birinci otağa aiddir. Otaqda buxar doymayandır, hər ikisinə aiddir. Yaş termometrin göstərişi daha böyükdür. Rütubət böyük olan otaqdadır, yəni 4-dür. Göstərişi daha kiçikdir. Cavab oldu 2, 5, 3, 1, 4. C variantı. 79-cu sual. Doyan buxar izotermik genişləndirilir. Uyğun qrafiklər tapın. İzotermik isə təzyiq sabitdir, konsentrasiya sabitdir, sıxlıq sabitdir. 1, 2 və 3. Eyni temperaturda 2 qabdakı, 2 qapalı qabdan birincidə doyan, İkincidə doymayan su buxarı vardır. Onların təzyiqləri və molekulların orta kinetik enerjiləri və konsentrasiyaları üçün hansı münasibət doğrudur? O, eyni temperatur olduğuna görə kinetik enerjilər eynidir və doyan buxarın eyni həcmdə olduğuna görə doyan buxarın həm təzyiqi, həm də konsentrasiyası doymayandan böyükdür. Yəni, P1 böyükdür P2-dən və M1 böyükdür N2-dən. 1, 2 və 6. Çünki eyni həcmdə olursa, doyan buxar bir üst səviyyəsidir. Yəni, sıxlığı daha çoxdur. Ona görə də sıxlığı çox olduğuna görə həm təzyiqi, həm də konsentrasiyası daha çox olur. 81. Borşenin altında su və onun doyan buxarı vardır. Doyan buxar halının dəyişmə diaqramı əsasən uyğunluğu müəyyən edir. Fikir verirsiniz, təzyiq sabitdir, həcm artır. Ehtiyac olsa, qrafiki digər tərəfdə də çəkə bilərəm. Təzyiq sabitdir, həcm artır. Burada sabit qalan buxar molekullarının konsentrasiyasıdır, C variantı. Həcm artdığına görə buxarın kütləsi artar. Sonra buxarın təzyiqi də sabit qalır. Çünki izotermik prosesdir. Azalan suyun kütləsi və suyun həcmidir. Deməli, 1-ə B, 2-yə A və Y, 3-ə C və D variantları. Sonra 82-ci suala baxırıq və beləcə videonun son sualıdır. AB hissəsində, fikir verirsiniz, AB-də doyan buxar izoxor qızdırılır, qapalı qab deyir. İzoxor qızdırılırsa, AB-də buxar molekulların konsentrasiyası artar. Sonra buxar suyun kütləsi maksimumdur. Bu A nöqtəsinə gedəcək. Sonra BC hissəsinə baxırıq. BC hissəsində buxar molekullarının konsentrasiyası sabit qalır. C və buxar doymamış haldadır. Y variantı da gedir ora. A nöqtəsində suyun kütləsi maksimumdur. D. 1-ə A, 2-yə C-yə, 3-ə də D variantı. Beləcə sualların, doyan və doymayan buxar başlığında olan sualların hər birini izah elədim. Sağ olun, növbəti videoda görüşənə qədər.